Salam, mən Yub Teknolojinin frontend təlimləri üzrə müəllimi Elgün Məmmədli. Bugün sizə Vue CLI-yı necə yükləyə bilərik, onun haqqında danışacağıq. Və biz Vue.js nədir, bir onun haqqında biraz qısaca danışaq. Vue.js JavaScript framework-dür. Ən yaxşı halda Vue.js-ə biz gücləndirilmiş HTML deyə bilərik, həqiqətən. Və bir framework-dür. Belə deyək ki, Vue.js bizim JavaScript-də işimizi asanlaşdırmaq üçün var və həqiqətən bunu bacarır. Okey, biz indiyə kimi Bootstrap məsələn istifadə eləmişiksə və yaxud da jQuery istifadə eləmişik. Bunların hər birini bilirik ki, ya CDN və yaxud da download vasitəsi ilə edirik. Eyni qaydada Vue.js-də də belədir. Biz CDN vasitəsi ilə bunu yükləyə bilərik, daha doğrusu istifadə eləyə bilərik. Öz saytına vues.org-a daxil olduqdan sonra get started deyirik və bunun daxilində 2 dənə link var. Bir development versiyon, bir də production versiyon. Diqqət edin, development versiyonunda burada özü bizə bildirir ki, konsola xətaları çıxardacam, önəmli xətaları çıxardacam. Okey, biz bu linkdən və yaxud da production versiyondan heç bir fərqi yoxdur. Linkləri götürərək istifadə edə bilərik və Vue.js kodları yaza bilərik. Okey, amma indi hal-hazırda biz CDN vasitəsilə yox, Vue CLI necə yükləyə bilərik və Vue CLI necə istifadə edə bilərik, onlar haqqında danışacağıq. Okey, biz əgər Vue proyekti yazırıqsa və belə deyək ki, NPM-dən istifadə edərək yükləyirik, buna görə də bizə ilk öncə, əvvəlcə kompüterimizə Node.js-i yükləməyimiz lazımdır. Node.js hal-hazırda məndə yüklüdür deyə mən yükləməyəcəm bunu, amma sizə izah edəcəm onsuz da. Diqqət edin, Node.js-in saytına daxil olursunuz. Belə bir səhifə gəlir yəqin ki, sizdə. Birincisi, buradan da yükləyə bilərsiniz və yaxud da download da keçib oradan da yükləyə bilərsiniz. Elə buradan yüklünün heç bir fərqi yoxdur. Çünki, diqqət edin, burada yalnız amma Windows üçündür. Əgər siz başqa Mac-də falan da bunlardan üçün istifadə eləmək istəyirsinizsə, download da keçin və buradan özünüz üçün seçin. Tamam, baxın, Windows üçün burada bir 16.13 və bir də 17.3 versiyaları var. Uşaqlar, siz fərqi yoxdur, 16.13-ü və yaxud da 17.3-ü yükləyə bilərsiniz, amma məsləhə görülür ki, 16.13-ü yükləyin. Çünki adətən axırıncı versiyalar hələ ki, betadadır, yəni beta versiyadır və belə deyək ki, ən çox istifadə olunan versiyanı yükləməyimiz məsləhətdir. Burada vurursunuz, hətta vururam, amma yenə də qoşmayacam. Vurduqdan sonra bunun yüklənən bu .exe faylının üzərinə də vururuq və biz Node.js-i next finish edirik. Orada heç bir fərq yoxdur. Onların hər birini next finish edirsiniz və yükləyirsiniz. Diqqət edin, biz Node.js-i yükləməklə artıq, yəni Vue.js bilirik tutaq ki, Vue.js-dən öyrənmişik. Yəni, Vue.js istifadə eləmək istəyirəmsə, Node.js-i bilməliyəm falan. Belə bir dünya yoxdur, narahat olmayın. Siz Vue.js-dən istifadə eləmək istəyirəmsə, Node.js-i bilməyə və ehtiyac yoxdur. Sadəcə, həm NPM-dən istifadə eləyəcəyik, həm də Vue.js özü Node.js-dən istifadə eləyəcəyinə görə biz Node.js-i yükləyirik. Okey, gəlirik biz, deməli, CMD-yə. CMD-ni açırıq. CMD-yə açanda diqqət edin, birincisi C diskinə daxil olun. Aha, C diskinə daxil olduqdan sonra bir npm-v yazaraq, əgər yüklədirsə Node.js, onsuz da npm-v yazacaqsınız və sizə də yəqin ki, 8.1 falan, yəni yeni versiya sizdə çıxmış olacaq. Əslində, buradan baxa bilərik. Məsələn, burada bizə göstərir, deyir ki, 8.1.2-ni include eləmişik artıq siz yüklədiyiniz versiyanın daxilinə. Məndə update getməlidir, eyb yox. Okey, daha sonra isə Vue.cli. Vue.cli yükləmək üçün gəlirsiniz elə bura, C diskinə. C diskinə gəlib bunu kopyalayırsınız və layihəyə bizə atmış olursunuz. Atdıqdan sonra, hətta iyi bir o, biz də update edək. Düzdür, biraz uzun çəksə videonu dayandıracağım. Daha sonra, yükləndikdən sonra geri dönüş edəcəm. Gözləyirik, baxın, yüklənir. Ona görə də videonu hal-hazırda saxlayıram. Daha sonra yenidən açacaq. Okey, artıq məndə yükləndi. Sizdə də yəqin ki, yüklənib. Okey, indi bura yazırıq ki, biz Vue init webpack. Hətta bura yazmayaq, gəlin bir papka düzətmişəm mən burada. Deməli, dərslərin daxilində bu video dərslər və burada üçüncü dərsə daxil oluruq. Okey, gəlirik bura, deyirik ki, dərslər, video dərs,
Okay. Bunun daxilində də 3-ün içərisinə Vuinit, Webpack, Webpack. Bunların hamısı haqqında indi danışacağam. Webpack Simple Project. Diqqət edin, Vuinit, yəni ki, Vue papkasına artıq gir, yəni o template-i yüklə daha doğrusu. Webpack Simple, Webpack və yaxud da Babel, bunlar hər biri bir frontend tooludur. Diqqət edin, frontend toolu əslində nəyə işə yarayır? Yəni bu Webpack Simple-dir, Webpack-dir, Babel-dir. Bunların arasında bəzi fərqlər var. Webpack Simple bir standartdır. Ona görə də biz indi hal-hazırda, belə deyək ki, dərs mövzu Vue.js layihəsini necə yükləmək olar və onu necə işə salmaq olar. Mövzumuz bu olduğuna görə mən sizə Webpack Simple ilə bunu izah edirəm. Okey, siz Webpack və yaxud da Babel-də istifadə edə bilərsiniz. Aralarında cüzi bir fərqləri var. Amma əsas bunlar nə işə yarır, onu bilmək lazımdır. Webpack Simple olsun, Webpack olsun və yaxud da Babel olsun. Bunlar, məsələn, siz layihə daxilində ECMAScript 6 ilə kod yazmışsınız və tutaq ki, hər hansı browserdə ECMAScript 6-da yazdığın o kod dəstəklənmirsə, Webpack Simple-dir, Webpack-dir, Babel-dir. Bunların işi həmin o kodu belə deyək ki, ECMAScript 5-ə atıram məsələn, çevirmək üçündür. Tamam mı? Proyekt isə burada yazdığım proyekt. Ürəyiniz istədiyiniz hər hansısa bir layihənin adı dəstində bu. Onu yaza bilərsiniz. Yəni, üçün içərisində düzəldəcək artıq bir papqadır. Proyekt yazırıq adətən. Buna enter vururuq. Deyir ki, download template-i, template yükləyir. Bizdən proyektin neyminin həqiqətən proyekt olsun mu və yaxud da başqa bir ad olsun mu, onu soruşur. Okey desək, proyekt qalmış olacaq və yaxud da, məsələn, Vue.js proyekti. Bunu silib yaza bilərik ki, Vue.cli. Məsələn, Vue.cli installer tutaq. Adını description açıqlamasına elə qoydum. Authordu bunu vururuq. Lisans mitdi. SAS-dan istifadə eləmirik default node. Uşaqlar, bunları soruşmaqda məqsədi özü arxada bir JSON düzəldir. Package JSON. Tamam mı? Yəni bunların belə deyək də çox da bir fərqi yoxdur, amma yenə də adını, description-ını hər layihəyə uyğun eləməyimiz məsləhətdir. Daha sonra baxın özü bizə onsuz da deyir. Deyir ki, CD Projekt yaz. CD Projekt yaz. Okey. Daha sonra npm install yaz. Npm install. Və gözləyirik. Biraz bu yəqin ki az çəkəcək. Videonu söndürmürəm. Artıq aha gedir. Npm install uşaqlar node package-ləri. Node package-lər var. Yəni artıq diqqət eləsəz, məsələn, üçün içərisində proyekti düzəldibdi. Amma node package-lər yoxdur. Bu npm install o həmin node package-ləri bizim üçün yükləyir. Tamam. Və demək olar ki, yüklədi. Okey. Yükləyəndən sonra biz CMD-dən və yaxud da Visual Studio olsun, WebStorm olsun, fərqi yoxdur, hər hansı bir editordan aça bilərik bu layihəni. Birincisi buradan açım göstərim. Uşaqlar, onsuz özü burada demişdi, dedi demədi, npm run dev Vue.js layihəsini işə salmaq üçündür. Npm run dev. Amma diqqət edin, bu npm run dev Webpack-ə, Babel-a görə dəyişə bilər. Məsələn, Babel-də npm run start və yaxud da npm start ola bilər. Bunu onsuz da özü bizə deyir, yəni orada Vue layihəni qurduğumuz vaxtı. Npm run dev edirəm və bizə localhost 8080 portunda Vue.js-in qarşılama səhifəsini açır. Okey, mən bunu buradan bağlasam, diqqət edin, CMD-yi bağlayıram. Yeniləmə versəm işləməz, çünki artıq local 8080 portu bağlandı və bu layihə işləməyəcək, görürsünüzmü? Amma mən gəlib Visual Studio-nu açıb File Open Folder deyib C diskindəki dərslərin daxilindəki bu video dərslər 3 proyekt. Baxın, bunu açdıqdan sonra gözləyirəm, yes deyirəm, okey, bunu bağlayıram, terminal deyirəm, new terminal deyirəm və bura npm run dev yazıram. Npm run dev yazdıqdan sonra, aha, gözləyirik, yenidən bizim üçün açılmış oldu. Burada növbəti dərslərimizdə hər bir papkanın nə işə yaradığını və bunun haqqında videolar olacaq və paylaşılacaq. Okey, burada diqqət edin nəyə? Bir bayaqçı soruşduğu package JSON görürsünüzmü? Əslində Vue.cli yazdıq description-a adını, proyekt qoyduq. Bunların hər biri bizim üçün bayaq dediyim kimi bizə bir JSON düzəldirdi və düzəltdi. Burada bir debug var. Debug belə deyək ki, npm run dev üçün. Yəni deyir ki, sən layihəni açmaq istəyirsən, yoxsa sən artıq layihənin hazır olub, məsələn, hostingdə paylaşmaq istəyirsənsə layihəni npm run build edirsən və yaxud da burdan seçirsən, build edirsən, fərqi yoxdur. Bu da sənin üçün layihəni hazır vəziyyətdə sənə vermiş olur. Vue.js-in belə deyək ki, ilk dərsində biz proyekti yüklədik və açdıq. Növbəti dərslərimizdə görüşənə dək sağ olun, salamat qalın.